Bakının daha bir prospekti və bir neçə küçəsinin əhatəsindəki evlərin söküntüsünə başlanılıb. RTV Xəzər Xəbərə istinadən xəbər verir ki, söhbət Xətay rayonu Babək prospekti Xəqani Rüstəmov, Süleyman Vəzirov və Yavər Əliyev küçələrinin əhatəsində yerləşən yaşayış və qeyri-yaşayış sahələrindən gedir. Xətay rayon icra hakimiyyəti söküntü işlərinin icrasını Ramco şirkətinə həvalə edib və dəyəri 1,3 milyon manat olan müqavilə bağlayıb. Sakinlərin isə köçürülmə ilə bağlı onlara təklif olunan kompensasiyanın məbləğinə münasibətləri bir mənalı deyil. Xətay rayon icra hakimiyyətindən bildirilib ki, rayonun bir sıra ünvanlarında istismar müddəti başa çatmış və qəzalı vəziyyətə düşmüş evlər sökülüb, əhali köçürülüb. Xəqani Rüstəmov, Süleyman Vəzirov və Yavər Əliyev küçələrində söküntü işlərinin davamı gedir. Yaxın günlərdə digər sakinlərin də köçürülməsi icra olunacaq. Vətəndaşların kompensasiyasının məbləği ilə bağlı narazılığa gəlincə icra hakimiyyətindən bildirilib ki, bu məsələ komissiya tərəfindən araşdırılacaq, vətəndaş məmnuniyyəti təmin olunacaq.